الحمد لله رب العالمين والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وصحبه ومن تبعهم بإحسان إلى يوم الدين أما بعد. Deməli əziz qardaşlar, uca Allahın vəfəqəti ilə biz bugün çox mühüm, yəni gözəl kitablardan biri olan Umdatul Əhkam kitabının Şeyx Abdurrahman Əs-Sədi rəhməhullahın şərhi ilə keçməyə başlayırıq. Deməli qardaşlar, bu Umdatul Əhkam kitabı, kitabın belə deyək ki, əsli özü Hafiz Fəqih Abdülğani Əl-Məqdisi Əl-Həmbəli rəhməhullaha aiddir. O, yəni o hədisləri cəm eləyib, hamısı Buxari və Müslimin ittifaq elədiyi səhih hədislərdir. Onları cəm eləyib fiqh babları üzərində. Və kitabın adı da nədir? Umdatul Əhkam. Və Şeyx Abdülğani Əl-Məqdisi Əl-Həmbəli rəhməhullah Hicri 600-cü ildə vəfat eləyib. Allah ona rəhmət eləsin. Və bu kitabda ən mühüm məsələləri cəm eləyib. Əsas məsələləri bablar üzərə hədislərlə qeyd eləyib, cəm eləyib. Və Şeyx Əlləmə Əl-Fəqih Abdurrahman ibn Nasir Əs-Sədi rahimullah da bu kitabı gözəl bir şəkildə şərh eləyib. Müxtəsər, gözəl, asan bir dillə şərh eləyib. Allah ona da rəhmət etsin. Və Şeyx Abdurrahman Əs-Sədi rahimullahın həmən o şərhini də onun ən böyük tələbələrindən biri olan Şeyx Abdullah ibn Muhammed Əl-Əvhəli rahimullah ondan yazıb. Yəni Şeyx Sədi rahimullah şərh eləyib. Məsciddə Abdullah ibn Muhammed Əl-Əvhəli rahimullah ondan yazıb o şərhi. Yazıb və bizim bugün o şərhi oxumamızın səbəbkarı olub. Yəni Şeyx belə dərs formasında bunları deyib. Bu şeyx isə, Allah ona rəhm etsin, onları yazıb. Yazıb kitab şəklində salıb və əl yazma olaraq qalıb və bu müasir dövrümüzdə də artıq Allah'a həmd olsun kitab şəklində çap olunub və bizim əlimizə çatıb. Allah'a həmd olsun. Yəni bu, qardaşlar, alimlər arasında, ilim tələbələri arasında bu kitab çox məşhurdur. Bilin, hətta yəni ki, elm tələbələrinə bu kitabın məhdini əzbərləmək belə. Çünki hamısı hədislərdir, səhih hədislərdir. Yəni bu formada bunu əzbərləmək, belə deyək ki, onlar üçün önəmli bir məsələlərdəndir. Alimlər bu kitabın hətta məhdini əzbərləməyi belə tövsiyə eləyirlər. Yəni məşhur, gözəl, xeyirli, bərəkətli bir əsərdir. Hoca Allahdan deyirəm ki, bizləri müvəffəq eləsin ki, biz də bu xeyirli, bərəkətli bu əsərdən alimlərin təzkiyəsini qazanmış, alimlərin gözəl sözlərini qazanmış və üzərində xidmət olunmuş, əziyyət çəkilmiş. Bunun bugünə gəlib çıxmasına, bizim bu əlimizdə bunu olub oxumamıza qədər çox, yəni bunun üzərinə əziyyətlər çəkilib. Ki bizə də Allah müvəffəq eləsin ki, biz də onu faydalanaq ondan. Allah bu yolda kim ki əziyyət çəkib, kim ki yəni səbəb olub bizim əlimizə çatma, Allah onlara da bunun əcrini kamil şəkildə versin. Allah onların dünyasını dəyişənə rəhm eləsin. Qalanlara da Allah Subhanahu taala ömürlərini uzatsın özünə itaətdə. Deməli qardaşlar, birinci hədis Əl-Hədisul Əvvəl. Birinci hədis. An Umar ibn al-Xattab radiyallahu ta'ala anhu qal. Ömər ibn al-Xattab radiyallahu ta'ala anhu deyir ki: "Səmi'tu Rasulullah sallallahu alayhi ve sellem yəqul." Mən eşitdim ki, Peyğəmbər sallallahu alayhi ve sellem belə dedi: "İnnamal amalu binniyyat" və başqa bir rivayətdə gəlir ki: "Binniyyati və innamə likulli imrin ma nawa." Əməllər niyyətlərə görədir və hər kəsə də niyyət etdiyi qalır. فَمَنْ كَانَتْ هِجْرَتُهُ إِلَى اللَّهِ وَرَسُولِهِ فَهِجْرَتُهُ إِلَى اللَّهِ وَرَسُولِهِ Kimin hicrəti Allah'a və Rasulunadsa, onun hicrəti Allah'a və Rasulunadır. وَمَنْ كَانَتْ هِجْرَتُهُ إِلَى دُنْيَا يُصِيبُهَا اَوْ اِمْرَأَةٍ يَتَزَوَّجُهَا فَهِجْرَتُهُ إِلَى مَا هَاجَرَ إِلَيْهِ Amma kimin hicrəti əldə edəcəyi bir dünyalığa görədirsə və yaxud da evlənəcəyi bir qadına görədirsə, onun da hicrəti elə o hicrət etdiyinədir. Bu hədisi İmam Buxari rahimehullah rivayet edib birinci hədisi. İmam Buxari rahimehullah rivayet etdiyi öz səhih kitabında rivayet etdiyi birinci hədisdir. Və Müslim rahimehullahın rivayet etdiyi 1907-ci hədisdir. Buxari və Müslimin ittifaq etdiyi hədislərdir dedik ki, oxuyacağımız hədislər hamısı Buxari və Müslimin ittifaq etdiyi, ikisinin də rivayet etdiyi hədislərdir. Və Buxari rahimehullah bu hədisi birinci hədis olaraq yazıb.
Ve buyurur ki Şeyh Sadi Rahimullah, innemel amalu bin niyat, emeller niyetlere göredir ve sonuna kimi. Deyir ki, təsəvvür olunabilməz ki, hansısa əməl niyyətsiz olsun. Baxın. Mümkün deyil ki, yəni təsəvvür olunabilmir ki, deyir, hansısa əməl niyyətsiz olsun. Belə deyək ki, lap təsəvvür olunsa ki, deyək ki, bir niyyətsiz kimsə əməl etdi, həmən o iş əməl adlandırılmış. Yəni, o əməl dəlinin və yuxuda olanın əməli kimidir. Məsələn, insan yuxudadır, hər hansı bir hərəkət edir, hansı bir əməl edir. Onun üçün əməl adlanır bu. Əməl ola bilər, yox. O, özündən asılı olmayaraq, qeyri-iradi, özündən, belə deyək ki, asılı olmadan hansı bir hərəkət edir. Və ona görə də bu üzürlüdür onun üçün, hətta bir problemi bir iş etmiş olsa belə. Hətta dəli. Dəli mükəlləf deyil də birisi. Onun əməlləri nə qabul deyil, nə də ondan əməllər tələb olunmur. Deyək ki, nəsə bir əməl edir, o əməli düşünərək etmir. Yəni sadəcə elə belə deyək ki, faydasız bir hərəkətlər edir əməl. Ona görə onun etdiyi işlər əməl adlandırılmır. Bax, bu niyyətsiz əməl deyə təsəvvür olunmur. Əslən budur. Təsəvvür olunmur. Niyyətsiz əməl. Amma deyək ki, oldu, kimsə bir əməl etdi, bu niyyəti yoxdur. Bu əməl adlandırılmır əslən. Ağlı başında olan adama gəldikdə isə deyir, onun niyyətsiz əməl etməsi mümkün deyil. Təsəvvür olunmur deyir. Elə bir təsəvvür olunmur ki, təsəvvür eləmək mümkün deyil ki, ağıllı bir insan, ağlı başında olan bir insan niyyətsiz hansısa bir əməl eləsin. Qəlbində niyyəti olmadan. Ona görə deyir, Əl-Muvaffəq Rahiməhullah deyir ki, Uca Allah deyir bizə niyyətsiz bir əməli etməyi bizdən tələb etsəydi, hər hansı bir əməli niyyətsiz etməyi bizdən tələb etsəydi, bu heç cürə edilə bilməyəcək bir əməl olardı. Heç kimin bacara bilməyəcəyi bir əməl olardı. Əgər Allah deyir insanları elə bir əməl onlardan tələb etsəydi ki, əməl olsun amma niyyət olmasın. Niyyətsiz bir əməl elə. Bu deyir mümkünsüz bir iş olardı. Heç cürə insanlar bunu bacarmazdılar. Yəni gör hardan yanaşır şeyx. Yəni ki, mütləq ki kimsə nəsə əməl edirsə, mütləq ki nəsə niyyəti var. Nəsə bir qəlbindən nəsə bir keçirdiyi bir iş var. O bir məqsədi var belə deyək ki. Və sonra buyurur ki, "Və innəmə li kulli imrin mə nəvə" və hər kəsə də həmən o qəlbindən keçirdiyi niyyəti qalır. Hər kəsə onun qəlbindən keçirdiyi niyyəti qalır. Və onun niyyətinin dərəcəsində, niyyətinin miqdarında ona əcir yazılır. Əgər onun niyyəti xeyirli bir niyyətdirsə, xeyir yazılır ona, səvab yazılır, əcir yazılır. Yox, əgər şərli bir niyyətdirsə, pis bir niyyəti varsa, ona şər yazılır. Və niyyətin də deyir mənası odur ki, niyyət deyəndə nəzərdə tutulur? Bir məqsəd, bir insanın bir iradəsi. İnsan bir şey eləmək istəyir və buna məqsəd deyir. İnsanın bir məqsədi var. Bu niyyət odur. Hər hansı bir işi görəndə sən nəyisə bir məqsəd neyisə. Məsələn, durursan buradan ora gedirsən, hansısa bir işi görmək üçün gedirsən. Bax, bu niyyət odur. O səni hərəkətə keçirən, belə deyək, məqsəd niyyətdir. Ona görə də niyyətsiz əməl yoxdur. Təsəvvür olunsa belə ki, kimsə niyyətsiz əməl, o da dəli ola bilər. Ya da yuxuda. Amma ağlı başında bir insan niyyətsiz əməl hərəkət etmir. Heç yerindən də tərpənmir. Hətta yerində oturması belə hansısa bir niyyətə görədir. Məsələn, istirahat eləyim, biraz dincəliyim, biraz mənzərəyə baxım, oturum yemək yiyim, su içim və s. və s. və s. Və bunun da yeri deyir, məhəlluhəl qalb. Bunun yeri, həmən bu niyyətin yeri nədir? Qəlbdir. Yəni, İslam alimləridir. İcma eləyiblər ki, yəni bunu niyyəti dinlə tələffüz etmək vacib deyil. Amma deyir, bəzi Şafii alimlərindən bəziləri mütəxirlərdən, yəni sonradan gələnlərdən müstəhəb bir əməl görüblər. Amma deyir, səhih olan odur ki, dinlə niyyəti tələffüz etmək bidətdir. Yəni insan etdiyi hər bir əməli niyyət dili ilə tələffüz edir. Mən niyyət edirəm ki, məsəl üçün namaz qılmağa, niyyət edirəm dəstəmaz almağa, niyyət edirəm və s. və s. və s. Yəni bu insanın özünə bir məşəqqət çıxartması, çətinlik çıxartmasıdır. Allah səndən bunu tələb etmir. Onsuz da əməllər niyyətlərə görədir. Yəni qəlbdə vurur. Bəli. Həmən bu niyyətin nədir? İki mərtəbəsi var. Niyyətin iki mərtəbəsi var. Birinci əməlin niyyəti. Yəni sən hansı əməli görürsən, hansı əməl edirsən, bunda niyyət var. Bir də kimin üçün edirsən, onda niyyət var. İkisi də nədir? Niyyətə qayıdır. Yəni sən
kimin üçün əməl edirsən? Məsəl üçün, insan hər hansı bir işi görməyə başlamadan öncə niyyət edir, məsəl qəlbindən keçirir ki, bu işi görüm. Bu birinci mərhələsi, mərtəbəsi. İkinci mərtəbəsi o əməli kimin üçün görürsən? Bu da niyyətin ikinci mərtəbəsidir. Hansı əməli görməyin niyyətinə gəldikdə, birinci mərtəbəyə yəni gəldikdə, bu özdə deyil iki mərtəbədən ibarətdir. İki bunun mərhələsi var. İki hissəyə bölünür. Birincisi, ibadətləri adətlərdən ayırır. Niyyət kim üçün yox, nə əməl edirsən. O əməlin özü iki yerə ayrılır. Birincisi, ibadətləri adətlərdən ayırır. Və ikincisi də ibadətləri biri-birindən ayırır. Nə əməl etmək istəyirsən, bu bir. Kimin üçün edirsən, bu da iki. İlkin olaraq ayrıldı iki hissəyə. O birinci hissə ki, yoxdur. Nə əməli edirsən, sən hal-hazırda etmək istədiyin əməl yoxdur. O özü də iki yerə ayrılır. Birinci, adətləri ibadətlərdən ayırır. İkincisi də ibadətləri özü özlüyündə bir-birindən ayırır. Çünki ibadətlər də fərqli-fərqlidir axı. Sonra deyir ki, amma ikinci mərtəbəyə gəldikdə kim üçün əməl edirsən? Kim üçün həmən o əməl edirsən? Burada da deyir, ancaq Allahın üzü xatirinə olmalıdır. Sən etdiyin bütün əməllər Allahın üzü xatirinə olmalıdır. Axirət diyarını qazanmaqdan ötürü olmalıdır. Bax, burada deyir insanlar ancaq Allahın bildiyi bir formada bir-birindən əsaslı bir şəkildə fərqlənir. İnsanlar çox, insanlar aslında yəni bu məsələdə Allah üçün etmək məsələsində çox fərqlidir deyir insanlar. Bunu da deyir ancaq Allah bilir. Zahirdə ola bilər. Məsələn, zahirdə ikisi də eyni əməlidir. Amma kimisi Allah üçün edir, kimisi başqa məqsədini edir. Onu ancaq Allah bilir. Amma əsl nədir, nə üçün olmalıdır əməl? Ancaq Allah üçün olmalıdır. Amma onu da bir dənə bilən Allah Azza və Cəllə. Üzürlü olaraq hər hansı bir əməli edə bilməsə, o əcir qazanır. Bax, hətta sən niyyətin var, amma üzürlü bir səbəbdən onu eləyə bilmirsən, buna görə əcir qazanır. Çünki deyir, əgər onun üzürü olmasaydı, onun niyyətində var idi ki, həmən əməli etsin. Həmən əməli nə edəcəkdi? Edəcəkdi. Ona görə deyir Peyğəmbər sallallahu əleyhi və səlləm hədisdə deyir ki, kim xəstələnərsə və ya səfərə çıxarsa, ona sağlam və müqim olduğu vaxtda etdiyi əməllərin əcri yazılır. Bax, keçən həftə bu vaxtı danışmışdıq. İnsan səfərə çıxır və ya xəstələnir. Buna sağlam olduğu vaxtda etdiyi əməllər yazılır. Əcri yazılır. Çünki Allah Azza və Cəllə bilir, əgər sağlam olsaydı bu xəstəlik, bu üzr olmasa o da əməlləri edəcəkdi. Və ya səfərə çıxır, namazları qısaldır, düzdür, sünnətləri qılmır, düzdür, tərk edir. Onların əcirləri tam şəkildə ona yazılır. Çünki müqim olduğu vaxtda bunları qılırdı. Amma kimsə müqim olduğu vaxtda da tərk eləyibsə, qılmırsa, məsəl üçün, artıq ona aid deyil bu. Bu kimə aiddir? Məsəl üçün, adam müqim olduğu vaxtda etdiyi ibadətlər yoxdur və ya sağlam olduğu vaxtda etdiyi ibadətlər yoxdur. Xəstələndi, müəyyən ibadətlərdə zəiflədi. Və yaxud da ki, səfərə getdi, müəyyən ibadətləri tərk etdi, ona tam əcir yazılır. Bəzi alimlər deyir ki, əgər deyir, mən fiqh babında fiqhə aid bir kitab yazsam, bütün o bablar yoxdur, fiqhin bölümləri. Həmən o bölümləri deyir, hamısını Ömər radiyallahu anhunun bu hədisi ilə deyir, başlayardım. İnnəməl əməli bin niyyət, əməllər niyyətlərə görədir. Bütün fiqhdə bablar var da, təmizlik babı, dəstəmaz, namaz, həc, zəkat və s. Yazdığım o kitabda hər bölümdə bu hədisi yazardım. Hər bölümdə nə edərdim? Bu hədisi qeyd eləyərdim. Çünki deyir, niyyət fiqhdəki bütün bölümlərə daxildir. Niyyət fiqhdəki bütün bölümlərə daxildir. Çünki deyir, o bütün əməllərdə şərtdir. Bütün əməllərin şərtidir. Yəni, az öncə dedik, niyyətsiz birincisi əməl olmur. İkincisi də o ibadətləri adətlərdən ayırmaq üçün, bir də ibadətləri özlərini bir-birindən ayırmaq üçün niyyət şərtdir. Ki, sən bu əməl nə üçün eləyirsən, hansı niyyətli eləyirsən? Ona görə də deyir, ibrət qəlbdə olandır. İnsanın qəlbində nədir? Hansı məqsədlə eləyir bu əməlini? Yəni, ibrət deyir, qəlbdə olana görədir. İnsanın mücərrədən olaraq dilində dediyinə görə deyil. İnsan dilində bir şey deyir, amma qəlbində isə həmən o ibadətlərdə və ya o əməllərdə və ya digər işlərdə nədir? Qəlbindəki fərqlidir. İbrət hansına görə olacaq? Qəlbində olana görə. Dilindən, mücərrədən dediyinə görə yox. Deməli, nədir? Əsas niyyət qəlbdədir.
Fərqləndirən qəlbdir. Münafiqlərlə möminləri fərqləndirən nədir? Onların qəlblərində olan. Həmçinin riyakarla ixlaslını da bir-birinə fərqləndirən nədir? Onun qəlbində olan. Əsas odur. Mühim olan odur. Bir adətləri ibadətdən ayırmaq, bir də ibadətləri özü-özündə ayırmaq. Düzdür. Məsəl üçün, qüsul. Qüsulu biz eyni formada ayırıq. Düzdür. Amma var, cümə qüsulu var. Düzdür mü? Var, cənabət qüsulu var. Düzdür. Var, qadınların üçün, məsəl üçün, heyz qüsulu var. Düzdür. Nifastan olan qüsul var. Hamısının zahiri eynidir. Amma niyyətlər nədir? Fərqlidir. O ibadətləri bir-birindən ayırır. Zahirdə eyni əməli isən. Amma o əməli bir-birindən fərqləndirən sənin qəlbindəki niyyətdir. Həmçinin adətləri ibadətlərdən ayırır. Bir var ki, məsəl üçün, insan mücərrəd olaraq hər hansı bir adətə uyğun bir əməl eləyir. Bir də var ki, qəlbində onu Allah üçün, o niyyəti çevirib Allah üçün eləyir. Məsəl üçün, yeməsində, içməsində, niyyətində eləyir ki, qoy mən bunu yeyim, içim, məsəl üçün, yeməyi yeyim, bədənim qüvvətlənsin, Allah ibadətlərimi doğru bir şəkildə yerinə yetirə bilim. Artıq adətdən keçdi ibadətə, gördün mü? Onu dəyişən nə oldu? Niyyət. Yəni, insanın qəlbində çevirdiyi o niyyət adətləri ibadətlərə çevirir. Yəni, bu qəlb hər şeyin şahıdır. Hər şeyin başı orada həll olur yəni. Ona görə də niyyətin də yeri qəlbdir, dillə tələffüz eləmək də bidətdir niyyəti. Uca Allah dəndirəm ki, bizlərə işləyib faydalanadan etsin. Allah subhanahu ta'ala bizləri Quran və sünnətin nuru ilə nurlandırsın. Amin. Allah subhanahu ta'ala bizi haqda sabit etsin. Və subhanəkə Allahümə həmdik. Əşhədu ən la ilahə illə ənd. Əstəğfirukə və ətubu iləyək.